Birleşmiş Ştatlar Ukraynaya yenidən 33 milyard dollar dəyərində yardım etmək niyyətindədir. Avropa Komissiyası isə Rusiya qarşı sanksiyalara əməl etməyən ölkələrə cəza tətbiq edəcək. Qaz tədarükü dayandırılan dövlətlərə Avropa İttifaqı daxilində dəstək veriləcək. Amerika Birleşmiş Ştatları Prezidenti Joe Biden növbəti 5 ay ərzində Ukraynaya dəstək üçün 33 milyard dollar hərbi, iqtisadi və humanitar yardım üçün Konqresə müraciət edəcək. Ağ Ev rəhbəri bu barədə Ukraynadakı vəziyyətlə bağlı keçirdiyi mətbuat konfransında deyib. Birleşmiş Ştatlar kongresmenlərinin bu yardım paketini təsdiqləməsinin vacibliyini vurğulayıb. Təklifə 20 milyard dollardan çox hərbi, 8,5 milyard dollar iqtisadi və 3 milyard dollar humanitar yardım daxildir. Bu vəsait az deyil, amma təcavüzə icazə versək, aqressiyanın qarşısını almaq daha da baha başa gələcək, Joe Biden əlavə edib. Bildirib ki, ölkəsinin davranışı Ukraynaya müdafiə sahəsində kömək etməyə yönəlib və Amerika Birləşmiş Ştatlarının hərbçilərini Ukraynaya göndərmək niyyəti yoxdur. Ukraynaya silah verdiyimiz üçün tənqid edilirik. Biz yalnız heç bir əsas olmadan hücuma məruz qalan ölkənin müdafiəsinə kömək edirik. Avropa İttifaqının xarici siyasət və təhlükəsizlik məsələləri üzrə ali nümayəndəsi Josep Borrell belə deyib. O, Rusiyadan qaz tədarükü dayandırılan dövlətlərə Avropa İttifaqı daxilində dəstək veriləcəyini də dilə gətirib. Qaz tədarükünü ölkələr arasında bölüşdürmə imkanımız var. Çünki tranzit bir tərəfli deyil. Avropa İttifaqı daxilində qaz bir ölkədən digərinə keçə bilər. Bizim üçün bir dövlətin başına gələn hər hansı bir hadisə digərlərinə də üst tutması deməkdir. Müqavilələrə gəlincə şərtlər ciddi şəkildə yerinə yetiriləcək. Əgər ödənişin dollar və ya avro ilə ödənilməsi nəzərdə tutulubsa, elə də olacaq. Təbii ki, Rusiya bu ödənişləri bizi çətinliyə salacaq şəkildə etməyə çalışacaq. Bu oyunun qaydasıdır. Rusiyadan neft və qaz alışının kəskin şəkildə dayandırılmasına gəlincə, üzv dövlətlər hələ ki belə bir qərar verməyib. Avropa İttifaqı Rusiyaya qarşı sanksiyalara əməl etməyən üzv dövlətləri cəza prosedurlarına cəlb etmək qərarındadır. Belə ki, Rusiya Avropa İttifaqı şirkətlərindən rubulla hesab açaraq qazın ödənişini tələb edir. Avropa İttifaqı isə hesab eləyir ki, bu tələbin yerinə yetirilməsi Rusiya Mərkəzi Bankına qarşı məhdudlaşdırıcı tədbirlərin, eləcə də onunla bağlanan müqavilələrin pozulmasıdır. Söhbət rubulla ödəməkdən imtina edən Polşa və Bolqarıstana qazın nəqlinin dayandırılmasından sonra Macarıstan hökumətinin Rus valyutası ilə ödəniş etməyə hazır olduğunu bildirməsindən gedir. Biz hazırki vəziyyətin öhdəsindən gəlmək iqtidarındayıq. Bir müddətdir ki, qaz təchizatının şaxələndirilməsi üzərində intensiv işləyirik. Birləşmiş Ştatlardan əlavə mayeləşdirilən qaz tədarükü ilə bağlı razılaşmamız var. İkinci ən böyük təchizatçı olan Norveç, eləcə də digər ölkələrdə qaz alışının artırılmasına çalışırıq. Aydındır ki, Rusiyanın şantajına uzun müddət boyun əyə bilmərik. Ona görə də Rusiyadan uzaqlaşmalıyıq. Avropa İttifaqı olaraq üzv dövlətlərin sanksiyalara əməl etməsini izləyirik. Əgər hər hansı bir dövlət qaydaları pozarsa, Avropa Komissiyasının bununla bağlı prosedura başlamaq imkanı var. Birləşmiş Ştatlar bu mərhələdə Rusiyaya qarşı sanksiyaların ləğvi barədə müzakirə aparmır. Bunu Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken bildirib. İndi Rusiyaya qarşı sanksiyaların ləğvinə dair müzakirə aparmırıq. Bu məhdudiyyətlərin ləğvi üçün ən azı atəşkəs olması şərtdir, deyə Blinken bildirib. Dövlət katibi qeyd eləyib ki, prosesdə Ukraynanın da mövqeyi nəzərə alınır.